Vətəndaşlar xüsusi icazələri olmadan işğaldan azad edilmiş ərazilərə səfərləri nəticəsində minalanmış zonaya giriş edərək öz həyatlarını təhlükəyə atırlar. Bu barədə Daxili İşlər Nazirliyinin dəfələrlə xəbərdarlıq etməsinə baxmayaraq, bəzi insanlar buna məhəl qoymur. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Elşad Hacıyev bildirir ki, keçirilən qabaqlayıcı profilaktik tədbirlər nəticəsində daha 7 nəfər aşkarlanaraq məsuliyyətə cəlb olunub. Müvafiq icazə almadan, eləcə də nəzarət postlarından kənar yollarla işğaldan azad edilmiş ərazilərə mülki şəxslərin keçmələrinin, onların həyat və sağlamlıqları üçün ciddi təhlükə olması və buna görə də belə hərəkətlərdən çəkinmələri barədə dəfələrlə xəbərdarlıqlar edilib. Lakin buna baxmayaraq, hələ də ayrı-ayrı şəxslərin öz həyatlarını təhlükə qarşısında qoyaraq, nəzarət postlarından kənar yollarla işğaldan azad olunmuş, lakin minalardan tam təmizlənməmiş ərazilərə daxil olmaları barədə məlumatlar əldə edilməkdədir. Belə məlumatların yoxlanılması və bu cür təhlükəli halların qarşısının vaxtında alınması məqsədi ilə fevralın 4-də Füzuli rayonu ərazisində Daxili İşlər Orqanlarının əməkdaşları tərəfindən qabaqlayıcı profilaktik tədbirlər keçirilib. Nəticədə əraziyə qanunsuz yollarla keçmiş 7 nəfər aşkar edilərək saxlanılmışlar. Həmin şəxslərin əməllərinə hüquqi qiymət verilməsi üçün barəsində toplamış materiallarla birlikdə Füzuli rayon məhkəməsinə göndərilmişdir. Məhkəmənin qərarı ilə onlardan 6 nəfəri barəsində 30 sutka inzibati qaydada həbs, 1 nəfər barəsində isə 150 manat məbləğində cərimə tətbiq edilmişdir. Hazırda müvafiq araşdırmalar aparılır. Bir daha vətəndaşlarımızı, həyat və sağlamlıqlarını təhlükədə qoyaraq qanunsuz yollarla işğaldan azad edilmiş ərazilərə getməməyə, belə səfərlərdən çəkinməyə çağırırıq.